Salam əziz izləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 11 may 2025-ci il. Buyurun, baxın əziz izləyicilər. 7 baş yanı balalı mallar satılır. Video axıra qədər baxın, hamısı haqqında məlumat verəcəm. Gördüyünüz bu birinci mal, mal sahib dediyinə görə altındakı bala dişi baladır. Ana da, bala da damazlığa tam yaralıdır. Mal sahib deyir, gün ərzində səhər axşam 2 evniyə 15 litr süd verir mal sahib deyir. Gördüyünüz bu malın qiymətinin sahibi 3400 manata deyir. Real alıcı olsa təbii ki aşağı yeri var. Gördüyünüz bu ikinci mal isə mal sahib deyir. Altında super erkək balası var. Yəni erkək bala ilandır. Gün ərzində səhər axşam 2 evniyə mal sahib dediyinə görə 12-13 litr arası təmiz süd verir. Qiymətin 3600 manata deyir. Real alıcı olsa təbii ki aşağı yeri var. Gördüyünüz bu üçüncü malı isə mal sahib dediyinə görə altındakı bala dişi baladır. Gün ərzində səhər axşam 2 evniyə 12 litr süd verir. Özü də cinsdən dönmədir, yəni cins maldır. Gördüyünüz bu malın da qiymətin sahibi 3300 manata deyir. Real alıcı olsa təbii ki aşağı yeri var. Gördüyünüz bu dördüncü malı isə mal sahib dediyinə görə birinci qarına altındakı bala dişi baladır, 3 ayda doğub. 1 ayda mal sahib deyir, ikinci qarına kəlini alıb. Gün ərzində səhər axşam 2 evniyə 11-12 litr arası mal sahibi deyir, süd verir. Gördüyünüz bu malın qiymətinin sahibi 3500 manata deyir. Real alıcı olsa təbii ki aşağı yeri var. Gördüyünüz bu beşinci mal isə mal sahib dediyinə görə bunda təzə doğub, altındakı bala dişi baladır. Gün ərzində səhər axşam 2 evniyə 12-13 litr arası mal sahibi deyir, süd verir. Bunun da qiymətin sahibi 3200 manata deyir. Real alıcı olsa təbii ki aşağı yeri var. Gördüyünüz bu altıncı malı isə mal sahib dediyinə görə sarı ala birinci qarına doğub, balası dişidir, sarı aladır. Gün ərzində səhər axşam 2 evniyə mal sahib deyir 8 litr təmiz süd verir. Gördüyünüz bu sarı alanın da qiymətin mal sahibi 2500 manata deyir. Real alıcı olsa təbii ki aşağı yeri var. Və sondakı axırıncı 7-ci malıdır. Gördüyünüz bu qara mal. Mal sahib deyir, bunun da altında erkək balası var. Maşallah olsun, super erkək balası var. Bu da gün ərzində səhər axşam 2 evlə mal sahib deyir 11 litr süd verir. Qiymətin 2950 manata deyir. 21 gündə kəlini alıb kim istəsə əlaqə saxlasın, gəlsin bütün malları səhər axşam 2 evlə südün saxsın, yoxlasın, sonra alsın.